Salam olsun izleyen herkese. Gəlin növbəti tənliyimizə baxaq. Tənliyimiz 1, 2, 3, 4. 4 qat mötərizəli tənlikdir və diqqət tələb edən tənlikdir. Çünki mötərizələrin birini yersiz şəkildə itirsək, tənliyin həlli düz çıxmaz. İndi baxırıq. Birinci mötərizə açılıb, bir də burada bağlanıb. Yanında böl də var. Mötərizənin sol tərəfində isə 59 var. Ona görə də biz bu mötərizənin içini ümumilikdə yanındakı böl 6 ilə birlikdə bir hədd kimi düşünəcəyik və bu ikinci toplanandır sanki. Deməli, olduğu kimi mötərizənin içini yazacağıq. Deməli, birinci mötərizə, ikinci mötərizə 21 plus 180 böl. Mötərizəni açırıq 50 minus. Mötərizəni açırıq 5x plus 3. Böl 3, 2 mötərizəmizi açırıq, çıx 11, mötərizəmizi açırıq, bağlayırıq, daha doğrusu böl 6 bərabərdir. 8-in kvadratı eləyir 64, 64-dən də 59 çıxanda qalır 5. Aha, deməli, tənliyimiz bir qədər sadələşdi. İndi bax, bu mötərizənin içi elə bil ki, bölünəndir, bölünən 6 böləndi, bu da qismətdir. Bölünəni tapmaq üçün 6-nı 5-ə vurmaq lazımdır. Və bu zaman bizim mötərizələrdən biri düşəcəkdir. Hansı mötərizədir? Bax, buradakı. Biri buradan düşəcək, biri isə buradan düşəcək. Deməli, qalacaq 3 qat mötərizə. İndi yazıram. 21 plus 180 böl 50 minus 5x plus 3 böl 3, 2 qat mötərizəmizi çəkdik, minus 11 bərabərdir. 6-nı 5-ə vurduq, elədi 30. İndi tənliyimiz bir qədər də sadələşdi. Deməli, dəyişənimiz bu mötərizənin hissəsində olduğu üçün buna bir hədd kimi baxsaq, azalan, çıxılan, bu da fərqdir. İndi burada azalanı tapmaq üçün çıxılanla fərqi toplamaq lazımdır və bu zaman mötərizəmizin biri də azalacaqdır. Deməli, onda olacaq 1, 2, 3, bu da 4. Aha, deməli, bu mötərizəmizlə bu mötərizəmiz düşəcək. Deməli, yazırıq 21 plus 180 bölünsün 50 minus 5x plus 3. Böl 3, bir mötərizəmiz qalır, bərabərdir, 30 ilə 11-i topluyuruq, eləyir 41. Aha, indi dəyişənimiz, diqqətlə baxsaq görərik, ikinci toplanan içərisindədir. Birinci toplanan, ikinci toplanan C. Deməli, onda ikinci toplananı olduğu kimi yazırıq, 180 bölünsün, 50 minus 5x plus 3. Böl 3, mötərizəmiz olduğu kimi durur, bərabərdir. 41-dən 21-ni çıxırıq, qalır 20. İndi baxırıq, bizim dəyişənimiz buradadır. Bu da bölənin yerindədir. Və biz böləni tapmaq üçün bölünəni qismətə bölməliyik. Və bu zaman bir mötərizəmiz də düşəcəkdir. Çünki bu 180-dən xilas olacaq. Deməli, mötərizənin üstünü xəttlədim. Yazıram ifadəmi. 50 çıxılsın. 5x plus 3 böl 3 bərabərdir. 180-i 20-yə böləndə düşür 9. Gördüyünüz kimi tənliyimiz xeyli sadələşdi. İndi yazırıq. 5x plus 3 bu mötərizədədir. Böl 3 bərabərdir. 50-dən 9 çıxırıq, 41 qalır. Niyə çıxdıq? Çünki bu çıxılanın yerində idi. Azalan, çıxılan fərq. Aha, indi isə bölünənin yerindədir. 5x plus 3 bərabərdir. 41-i 3-ə vururuq. 123. Buradan alırıq 5x bərabərdir. 123-dən 3-ün çıxanda 120. Buradan da alırıq ki, x bərabərdir. 120-ni 5-ə bölürük, düşür 24. Deməli, bizim tənliyimizin kökü 24-dür. Amma bizə nə deyir? 4-də 3 hissəsini tap. Deməli, bunu tapmaq üçün 24-ü böləcəyik 4-ə, vuracaq 3-ə, bu da edəcək 18. Deməli, bizim doğru variantımız C variantıdır.
Deməli, C variantı. Tənliyi həll etdik. Diqqət tələb edən tənlikdir. Çünki mötəzilərin birini yersiz şəkildə itirsək, tənliyimizin həlli düz çıxmaz. Növbəti tənliyimizə baxaq. Bu da 1, 2, 3, 4 qat mötərizəli tənlikdir. Mötərizənin sol tərəfində heç nə yoxdur. Onda mötərizənin olduğu kimi yazacağıq. Və burada böl 2 var. Yəni, bölünəni tapmaq üçün böləni qismətə vurmaq lazımdır. Və birbaşa bu yanında, sol tərəfdə heç nə olmadığı üçün bu zaman mötərizənin biri düşəcəkdir. Onda birinci mötərizəni yazmayacaq. Deməli, yazıram. 14 çıxılsın. Mötərizəmi açıram. 42 plus 210 bölünsün. 125 minus. Baxıram ki, mötərizənin içində 5x minus 3x var. Deməli, 5x-dən 3x-in çıxmaq olar. Orada qaldı 2x. Plus 6 böl 3. Bundan sonra 2 qat mötərizə var. Böl 11 və bu sonuncu mötərizəni yazmayacaq. 5 vurulsun 2 bərabər oldu 10-a. Deməli, mötərizəmizin bir qatı getdi. İndi baxırıq, görürük ki, bizim dəyişənimiz, bax, buradadır. Nəyin yerində durubdur? Çıxılanın yerində durubdur. Deməli, bunu tapmaq üçün olduğu kimi yazacaq. Mötərizə də yerində qalır. 42 plus 210 bölünsün. 125 minus 2x plus 6 bölünsün 3 bölünsün 11 bərabərdir. Deməli, çıxılanın yerində idi. 14-dən 10-u çıxmalıyıq. Qaldı 4. İfadəmiz bir qədər sadələşdi. Tənliyimiz daha doğrusu. İndi baxırıq, bu nəyin yerində durub? Azalanın yerində. Olduğu kimi yazacaq və bu zaman mötərizəmizin biri düşəcəkdir. Yazıram 42 plus 210 bölünsün 125 minus 2x plus 6 böl 3. Mötərizəmizin biri burada durur. Bərabərdir. 4-ü vururam 11-ə. Elədi 44. İndi diqqətlə baxıram. 1 mötərizə, 2 mötərizə, 3, bu da 4. 2 mötərizəmizin ikisi gedib, 2 qat mötərizəli tənlik qalıbdır. Bu da toplananın yerindədir, yenə də ikinci toplanan. Olduğu kimi yazacağım. 210 bölünsün. 125 minus 2x plus 6 bölünsün 3 mötərizəni bağlayıram. Bərabərdir. Deməli, bunu tapmaq üçün deyin əməliyəm. İkinci toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxmalıyam. Deməli, 44-dən 42-sini çıxıram. Qalır burada 2. Deməli, artıq baxıram ki, dəyişənim hardadır? Bölənin yerindədir. Və bu zaman, deməli, mötərizənin biri də düşəcək burada. Yazıram 125 minus 2x plus 6 bölünsün 3 bərabərdir. 210-u bölürəm 2-yə, düşür 105. İndi çıxılanın yerindədir. Yazıram 2x plus 6 böl 3 bərabərdir. 125-dən 105-ini çıxıram. Qalır 20. Aşağıda bölünən, bölən qismət. 2x plus 6 bərabərdir. 3-ü vururuq 20-yə. Elədi 60. Buradan alırıq 2x bərabərdir. 60-dan 6 çıxırıq. Deməli 54. Buradan da alırıq x bərabərdir. 54-ü bölürük 2-yə. Uzun olsun, uzun olmasın deyə yazmıram. 54-ü 2-yə böldük. Düşdü 27. Deməli bizim tənliyin kökü neçəymiş? 27-ymiş. İndi bizə deyir ki, bu tənliyin kökünə əsasən 3x plus 3y plus 1 bərabər 90 tənliyinin kökünü tapın. Deməli, yazırıq. 3x deyir. Yox, qoy yazıq. 3x plus 3y plus 1 bərabər 90 tənliyinin kökünü tapın deyir. Deməli, biz bilirik ki, x neçədir? 27. Onda x-in yerinə 27 yazaq. Yazırıq 3 vur 27 plus 3y plus 1 bərabər 90. Aha. İndi
3'ü 27'ye vuranda neçə eləyir? 3'ü 20'yə vuranda eləyir 60. 3'ü də 7'yə vuranda eləyir 21. 60 ilə də 21'i toplayanda eləyir 81. Deməli burada aldıq 81 plus 3y plus 1 bərabər 90. Deməli 81 də sərbəstədir, 1 də bunları topluyuruq. Olur 3y plus 82 bərabər 90'a. Aşağıdan yazırıq 3y bərabərdir. Birinci toplanan, ikinci toplanan cəm kimi düşünürük. Buradan yazırıq 3y bərabərdir. 90 çıxılsın 82. Buradan alırıq ki y bərabərdir. Bunun cavabı neçədir? 90'dan 82 çıxanda 8. Y bərabərdir. Burada haradasa səhv elədik deyəsən. Səhv burada olub ki, biz burada bu 2y'dir. Yuxarıda da 2y olmalıydı. Mən onu səhvən 3y yazmışım. Bu 2y'dir. Aha, yəni 3y olsaydı, tənliyin cavabı tam ədəd olmayacaqdı. 90'dan çıxdıq 82 qaldı 8. Bu da 2y olduğuna görə 8'i də bölürük 2'yə. Buradan olur y bərabərdir 4'ə. Deməli, axtarılan tənliyin kökü 4'dür. Burada da qaydırıq yuxarıya. Deməli, burada bu 2y olmalıydı. Mən səhv götürmüşəm bunu götürəndə. Deməli, tənliyimizin öz kökü oldu 27. Digər ikinci tənliyin kökü isə oldu 4.